Deməli, oğlan adı nədir? Bəxtiyardır. Səbirli olaq, davam edirik. Bəxtiyarın oradakı kəlməsinə bağlı mənə Instagramda anonim olaraq yazırlar ki, düzdür, iradları biz də dedik. Dedik, Bəxtiyar, gərək Bəxtiyar da Bəxtiyar olmalı idi ki, anası ilə hə, hacı, ananın haqqını unutmaq olmazdı. Ana sənə o boyda əziyyət çəkib, amma tağım əllə deydi o sözü. Desən, siz baxın, keçin. Hər iki ananın bir mənalı şəkildə haqlı davası var. Hər iki ana öz övladı üçün mübarizə aparır. Hər iki ana öz övladı üçün həyatı mücadilə aparır. Çünki biz övladlar ananın o yaşına çatana qədər onlar gördüklərini biz görmürük. Necə ki, onlar vaxtında görməyiblər onların anası, atası görüb. İndi həyat bumerangdır. Həyat haradasa gətirir insanların qarşısına elə bir həyat çıxardır ki, onlar görmədiklərin, bugün gördükləri kimi o gördüklərin evladlar biz yəni görürük və gördüyümüzü də biz ancaq onların yaşına çatan da görəcəyik. Bu bir məntiqdir. Və onlar gördükləri övladların başına gəlməsin deyənə biz övladlar o yaşayışı başa düşmədiyimiz üçün, onlar başa düşdükləri üçün istəmirlər biz övladların başına bu hadisə gəlsin. Biraz fəlsəfə oldu, amma diqqətlə qulaq alsam bunu tam izahını başa düşər. Və onların, yenə təşkil edirəm, hər iki ananın, hər iki atanın, əgər o tərəfində atası varsa, haqlı davasıdır. Dava deyilsə, yəni o məcazi mənada davaya, haqlı tələbidir, hər ikisi haqlıdır. Bak, yenə təkrar edirəm ki, onlar hər iki tərəfdən, amma biraz, o bir misal var, doza var da, biraz dozası çoxdur. Mən bu xanımı ilk dəfədir görürəm, bilmirəm ki, sən birləşdirdi, deyəsən, yox idi. Xanım əslində öz ailəsində, öz qohumaq əqrəbasında hörmətli xanımdır. Allah şahiddir, mən onu tanımıram. Amma xanımın davranışından, emosiyasından və s. hərəkətlərindən öz ailəsində, qohum əqrəbəsində xanım kimi hörmətli adamdır. Və ana kimi də, bəli, bunu belə deyək də, gəlib bu oynayalaq ki, evin də, ailənin də o yumruğu xanımın əlindədir. Şef odur. Amma necə şefdir? Yəni deyirəm, hörmətli şefdir. Hörmətli anadır. Aydındır. İndi bəzi məsələlər var. Bəzi məsələlər var. Qısa. Tamam, əlim, buyurun. Verdim sənə. Şef olanda, mən bu öy, ailəni, nəvələrim, qızılcıq oldu, 7-si, 8-i. Mən onlardan ötəri gecə, mınki oldu, oğulumki oldu, qızımki oldu. Onlardan ötəri gecə xəstəxanada yatıb, axırda şef ola bilmərəm ki. Pulumu onlara verə bilərəm. Zəhmət yaşamasın. Yox, bir dəqiqə, sən, yox, bir dəqiqə, daha qardaş. Sən, sən şefli, qulaq asma da. Sən şefliyi haqq etmişsən də, türklər demişkən. Yəni, şefliyə layiq olmuşsan. Adam durduğu yerdə axsaqqal... Bir dəqiqə dayan da, nə istəyən cəmaatdan? Adam durduğu yerdə axsaqqal adını almır ki, adam durduğu yerdə də filankəs böyük qardaş. Baxırsan, danışanın 65 yaşı var, 40 yaşında oğlan deyir ki, sən mənə böyük qardaşımsan. Niyə? Çünki böyülük edirsən. Böyülük yaşla deyil ki, bilirsiniz də, əməlləndir, hərəkətləndir. İndi sizin probleminizi artıq mən sizi görəndən sonra çözdüm. Burada məsələ nədir? O qız gözünü açıb görüb ki, mama, mama, mama. Valla mama var, heç. Özün demədi, kim şey etmənə? Ay, qulaq asmırsan. Valla, sən danışmadım, imkan verməyəcəm sənə danışmağa. Qulaq as. O gözünü açıb görüb ki, mama, mama, mama. İndi ərə gedmişəm. Burada da mama mənəm. Mən, mən, mən. Bəxtiyar da gözünü açıb görüb, mama, mama, mama. Burada keçəndə görüb, qadınsa, hə deməli, yenə də bu mama, mama, mama. Sadəcə, indi bu iki dənə şef mama var, biri o tərəfdə, biri bu tərəfdə. Bu, biraz emosionaldır, bu davakündür. Yəni, bu, biraz bicdiyi də... Siyasət bilmir. Bu, siyasət bicdiyi də bilmir. Bu, özür istəyirəm, xozu kimi deyilər, bildim belə, hop. Bu, onlandır. Qızı da özünü oxşuyub. Amma o, yox, o siyasətçidir. Deyib, babalar, da indi Efrazada çıxdılar, eyb yox, nə deyilər, qoyuləsinlər. Mən sənə buradan mesajdan ötürəcəm ama, nə inəmək lazımdır. İndi nəsə, güya 2 il danışmayıblar, bu da ilahi ədalət ki, qardaş. Yəni, mən həmişə... İndi, ay, sağ ol, gördünüz... 20 manat bunlara verirdi, 200 manat vaha verirdi. 20 manat dolana bilərsiniz. Bəs mən nə deyirəm, mesajla eliblər də hamısını, belə açıq əşkər danışmayıb. Mesajla. Amma bunun bir dənə də partlayan yeri var da. Çünki, bax, yenirəm, siz hakimiyyət bölgüsünü elə bilmirsiniz. Mən hakimiyyət... Qulaq as bir dəqiqə, Bəxtiyar yazıq bilmir ki, həftənin tək günü kimə tabi olsun, cüt günü kimə tabi olsun. Elə yazıqdır ki... Problem bundadır. Bəxtiyarın nədir? Ay qadar, bir dəqiqə... Anası ilə bayısındadır. Bəli, çünki... Yox, ay başıdır. Dişləri hanı, üç qızıl dişləri hanı. Və səninkilər hanı?
Sənkilər hanı? Bəlkə təzə toyunum, qorxuram aparım dişlərimi çəkdirməyə. Bir dəfə gedib dişimi qoydurum. Yəni? Qorxuram diş həkimlərə gedirəm. Yəni, burada mesaj eləyək, nə olar? Bu anaları, ataları mesaj eləyək ki. Valla, uşağı biraz kişi kimi böyüdün. Ay, ay, balam, belə eləyim. Uşaqlardan düşmüşkən.